Tərtər cinayəti törənir, cinayətkarlar hamı tanıyır, amma cinayətkar Azərbaycanda ən yüksək vəzifədə çalışır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Turan Partiyasının başqanı Cahandar Bayoğlu deyib, partiya başqanı bütün qanunsuz əməllər törədən məmurların, himayəçilərinin Azərbaycanda hakim olduğunu bildirib. Köhnə əcdahaların dəyəki yaşadığı və hakim olduğu idarəçilikdə bir dövrdə təbii ki, bu cürə gənc qadrların da müqavimət göstərmək, çalışmaq imkanları yoxdur. Və gec-tez onlardan biri olmaq şansı böyükdür ki, və proseslə göstərir ki, onlar elə olurlar. Çünki bugün bilirsiniz, deyirlər ki, filan kəs işdən gedib. Ələsanov işdən gedirmi? Gedib. Amma Ələsanovçuluq və bütün kadr sistemi qalır, doğru mu? Hidromelorasiya nazirini çıxartdılar, baş nazirə müşavir oldu, doğru mu? Nazirin bütün kadrları, müavinləri yerində qalır mı? Yeni gələn nazirə o kadrlar tabi olmaz. Yenə də oranı köhnə nazir idarə edir. Yenə prezident aparatında %60 hakimiyyət Ramiz Ənvərov işlədi. Yenə media qurumları üzərində hakimiyyət Ələsənovdadır. Yenə Azərbaycanda partiyalar üzərində hakimiyyət Kemal Ədin Heydarovdadır. Yenə Azərbaycanın iqtisadi qurum və quruluşları bu qüvvələr tərəfindən mənimsənir. Mikhail Cabbarov nazirdir, vergilər baş idarəsi də ona tabidir, doğru mu? Onun da bir genel müdürü var, doğrudur mu? Düşünün bir dənə idarə rəisi ya şöbə müdürü, hansısa bir oliqarxın ya hansısa bir Azərbaycan dövləti içində dövlət olan birinin deyək ki, qardaş oğludur ya oğludur. Mikhail Cabbarov ona söz keçirə bilər bu ölkədə. O bildiyini edəcək. Bu ölkədə böyük quldurların himayəsində olan kiçik quldurların özü olduqları hakimiyyət strukturlarında ayrıca bir dövlətdirlər, söz sahibidirlər. Düşünün, bir polis rəisi var. Polis idarəsində də Ələsənovun, Ramiz Mehdiyevin deyək ki, bacısının nə bilim nəyi orada sıravi işçidir deyək. O sıravi işçi polis rəisindən güclüdür. Polis rəisinə söz demək olur, ona demək olmur. O bildiyini edir. Belə bir strukturda eriyarxiya çalışa bilərmi? Qanunların icrası, mexanizmini tətbiq etmək olarmı? Qətiyyən yox. Bu, dələbəylikdir. Bu, Azərbaycan dövlətin darmadağın etmə siyasətidir. Biz də deyirik ki, gəlin bu adamların kimliyini ortaya qoyaq. Bu adamlar bu kimliklərinlə bağlı Azərbaycan xalqına, dövlətinə hesabat versinlər və onların bütün tərtərləşmələri də Azərbaycana sıfırlansın. Yoxsa biz ayrı-ayrı nazirlər haqqında danışsaq, ayrı-ayrı nazirliklər haqqında danışsaq, heç bir uğur qazanmayacaq. Gələn gedəni rəhmət oxuduracaq. Çünki ona göstəriş verən, himayə edən o yekəbaşlar yerindədir. Onları himayə edən qüvvələr Azərbaycanda hakimdir. Tərtər cinayəti törənir, cinayətkarlar hamı tanıyır, amma cinayətkar Azərbaycanda ən yüksək vəzifədə çalışır. Yəni, belə bir durumda biz hansı Əmrullayevdən və ayrı-ayrı nazirlərdən danışa bilərik? Bu artıq Azərbaycan obrazının canlı bir göstəricisidir.